Azərbaycanda daha bir insan alverçisinə hökm oxunub. Lentaz məlumat yayıb ki, insan alverində şübhəli bilinən Pəri Abbasova Daxili İşlər Nazirliyinin insan alverinə qarşı mübarizə baş idarəsinin əməkdaşları tərəfindən saxlanılıb. İdarədə aparılan araşdırma zamanı məlum olub ki, Pəri Abbasova müxtəlif vaxtlarda qadınları aldadaraq, həmçinin hədə-qorxu gələrək cinsi istismar məqsədi ilə ölkədən kənara çıxarıb. Zərər çəkənləri apardığı ölkədə onların pasportlarını əllərindən alaraq qanunsuz hərəkətlər törədib. Faktla bağlı Cinayət məcəlləsinin 144.1.2.1, 144.1.2.2, 144.1.2.4.1 və 144.3.4-cü maddələri ilə cinayət işi başlanılıb. Bakı Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə Pəri Abbasovanın əməlləri sübuta yetirilərək 8 il 3 ay müddətinə azadlıqdan məhrum edilib.